Tovuz rayon Ağdam kənd sakini, baş əsgər kimi hərbi xidmətdə olan İlşad Məmmədovun qəhrəmancasına şəhid olmasından 7 gün keçir. Bugün keçirilən mərasimdə Yeni Müsavat Media qrupunun rəhbəri Rauf Arifoğlu da iştirak edib. Şəhidimizin məzarı ziyarət edilib, ailəsinə başsağlığı verilib. Rauf Arifoğlu şəhidimizin atası Dönməz Məmmədovla söhbət edib, problemləri ilə maraqlanıb. Rauf Arifoğlu Müsavat.com-a deyib ki, Azərbaycanın əməkdar hüquqşünası, hüquq elmləri doktoru Profesör İlham Rəhimov, şəhidimiz İlşad Məmmədovun 7 aylık övladı Məhəmmədi 18 yaşına dək himayəyə götürüb. Bunun üçün Ağdam kəndinə özünün xüsusi nümayəndəsini göndərən İlham Rəhimovun bu qərarı ailə başçısına elan edilib, mexanizmi müzakirə edilib. Həmçinin Rauf Arifoğlu bildirib ki, İlham Rəhimov şəhidimizin ailəsinin bundan sonra qarşılaşacağı problemlərin həllinə də öz dəstəyini göstərəcək.